Salam, bu saatda olan xəbərləri baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Daha bir deputat sərxoş halda Bakının mərkəzində dava saldı. İlham Əliyev Azərbaycanda yeni qurum yaratdı. Elmlər Akademiyasının işçilərinə torpaq paylanacaq. Daha bir deputat sərxoş halda Bakının mərkəzində dava saldı. Azərbaycan Sənaye Korporasiyasının baş direktoru deputat Kamran Nəbizadə Bakının mərkəzində yerləşən restoranlardan birində sərxoş halda dava salıb. Bu barədə jurnalist Eynullah Fətullayev xəbər verir. Deputat Kamran Nəbizadə Bakının mərkəzində yerləşən restoranlardan birində sərxoş halda dava salıb. Bu barədə jurnalist Eynullah Fətullayev xəbər verib. Jurnalistin sözlərinə görə deputatın sərxoş halda saldığı dava onun gözlərinin qarşısında baş verib. Hadisə şəhərin mərkəzində yerləşən restoranlardan birində baş verib. Anlaqlı vəziyyətdə olmayan, ayaq üstə güclə dayanan Kamran Nəbizadə kütləvi davaya səbəb olub. Yalnız restoranın mühafizə xidməti işə qarışdıqdan sonra davanın qarşısını almaq mümkün olub. Sərxoş deputatı bir təhər maşına otuzdurub evə yola salıblar. Xatırladaq ki, bir neçə həftə öncə İspaniyada Bakı Dövlət Universitetinin keçmiş rektoru Abil Məhərrəmovun sərxoş vəziyyətə dava salması ilə bağlı qalmaqal yaşanmışdı. Prezident İlham Əliyev Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin yaradılması haqqında fərman imzalayıb. Fərmanda qeyd olunur ki, cəmiyyət ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyətinin hüquqi varisidir. Onun bütün hüquq və öhdəlikləri habelə əmlakı Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinə keçir. Prezident İlham Əliyev Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin yaradılması haqqında fərman imzalayıb. Məlumata görə, ölkədə kənd təsərrüfatı məhsullarının istehsalını və emalını stimullaşdırmaq, dövlət sifarişi ilə kənd təsərrüfatı və ərzaq məhsullarının satın alınmasının mərkəzləşdirilmiş qaydada təşkili ilə bağlı həyata keçirilən işlərin səmərəliliyini daha da artırmaq və sistemliyini təmin etmək məqsədi ilə ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyəti ləğv edilib və Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində səhmləri dövlətə məxsus olan Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti yaradılıb. Fərmanda qeyd olunur ki, cəmiyyət ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyətinin hüquqi varisidir. Onun bütün hüquq və öhdəlikləri habelə əmlakı Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinə keçir. Cəmiyyətin fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti 3 üzvdən ibarət idarə heyəti həyata keçirəcək. Nazirlər Kabineti Azərbaycan Prezidenti ilə razılaşdırmaqla cəmiyyətin nizamnaməsinin təsdiqi və nizamnamə kapitalının miqdarını müəyyənləşdirməli və fərmandan irəli gələn digər məsələləri həll etməlidir. Həmçinin Kənd Təsərrüfatı Nazirliyi, Əmlak Məsələləri Dövlət Komitəsi və Ərzaq Məhsullarının Tədarükü və Təchizatı Açıq Səhmdar Cəmiyyəti bu fərmandan irəli gələn məsələləri həll edəcəklər. Ədliyyə Nazirliyi isə Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquqi aktlarını və normativ xarakterli aktlarını bu fərmana uyğunlaşdırmalıdır. Azərbaycan Milli Elmlər Akademiyasının işçilərinə bağçılıq, bostançılıq məqsədi ilə müvəqqəti istifadə üçün torpaq sahəsi ayrılacaq. Bu barədə AMİA Rəyasət Heyəti qərar verib. Azərbaycan Milli Elmlər Akademiyasının işçilərinə bağçılıq, bostançılıq məqsədi ilə müvəqqəti istifadə üçün torpaq sahəsi ayrılacaq. Məlumata görə, bu barədə Milli Elmlər Akademiyasına rəyasət heyəti qərar verib. Rəyasət heyətinin iclasında Milli Elmlər Akademiyasının əməkdaşlarına bağçılıq, bostançılıq məqsədi ilə müvəqqəti istifadə üçün torpaq sahəsinin ayrılması və ondan istifadə olunması qaydaları haqqında sənəd təsdiq edilib. Bunun icrasını təmin etmək məqsədi ilə yaradılmış komissiya torpaq sahəsinin ayrılması və həmin sahələrdə istifadə edilməsinə dair sənədi hazırlayaraq Milli Elmlər Akademiyasının rəyasət heyətinə təqdim edib. Sosial müavinətlərin və təqaüdlərin təyin olunması qaydaları dəyişdi. Bu barədə qərarı Başnazir Novruz Məmmədov imzalayıb. Qərarı əsasən müavinət, təqaüd və kompensasiyanın təyin olunması ilə bağlı elektron xidmətlər şöbə tərəfindən mərkəzləşdirilmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir.
Sosial müavinətlərin, təqaüdlərin və kompensasiyaların təmin olunması üçün təqdim edilən sənədlərin və məlumatların rəsmiləşdirilməsi, baxılması və saxlanması qaydalarına dəyişikliklər edilib. Məlumata görə bu barədə qərarı baş nazir Novruz Məmmədov imzalayıb. Qərar əsasən müavinət, təqaüd və kompensasiyanın təyin olunması ilə bağlı elektron xidmətlər şöbə tərəfindən mərkəzləşdirilmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir. Həmçinin tibbi sosial ekspert komissiyaları haqqında əsasnamənin 4.9-cu bəndində mərkəzləşdirilmiş sözündən sonra elektron sözü əlavə edilib. Ünvanlı dövlət sosial yardımın alınması üçün müraciət edilməsi, onun təyin olunması, verilməsi və verilməsindən imtina edilməsi qaydalarının 2.3-cü bəndinin 2-ci cümləsində elektron xidmətlər sözləri e-sosial internet sözləri ilə əvəz edilib. Dövlət qulluğuna qəbul üzrə müsahibədə iştirak etmək üçün müraciətə əlavə edilməli sənədlərin siyahısı və sənədlərin qəbul qaydalarının 3.5-ci bəndinə mərkəzləşdirilmiş sözündən sonra elektron sözü əlavə edilib. Sığorta olunanların əmlaklarının maliyyələşdirilməsi qaydasına da analoji dəyişikliklər həyata keçirilib. Fərdi məşğulluq proqramının yerinə yetirilməsi qaydası və hesabatın formasının 2.5-ci bəndinə mərkəzləşdirilmiş sözündən sonra elektron sözü əlavə edilib. Gəncə hadisələri ilə bağlı həbs edilən daha 11 nəfərin məhkəməsi başlayır. Cinayət işi hakim Dadaş İmanovun icraatına verilib. Proses Gəncə Ağır Cinayətlər Məhkəməsində 2019-cu ilin yanvarın 10-unda təyin olunub. Gəncə hadisələri ilə bağlı həbs edilən daha 11 nəfərin məhkəməsi başlayır. Bir neçə maddə ilə itham edilən Kəmal Quliyev, Raul Süleymanov, Ülvi Həsənov, Vüqar Allahverdiyev, Samir İbrahimov, Əli Rızayev, Rauf Qurbanzadə, Kəmal Məhəmməd Tağıyev, Xəyal Qafarov və Qadir Hüseynovun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası Gəncə Ağır Cinayətlər Məhkəməsinə 2019-cu il yanvarın 10-una təyin edilib. Cinayət işi hakim Dadaş İmanovun icraatına verilib. Cinayət işində 17 zərər çəkmiş var. Qeyd edək ki, rəsmi məlumata əsasən 2018-ci il iyun ayının 3-ündə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyev və Qasım Aşbazova qarşı məqsəd yönlü şəkildə əvvəlcədən planlaşdırılmış terror aktı iyulun 10-unda isə Gəncə şəhərində kütləvi ixtişaş törətməklə həmin terror aktını dəstəkləyən radikal dini yönümlü bir qrup şəxsin xidməti vəzifələrini yerinə yetirən iki polis əməkdaşını zor tətbiq etməklə qətlə yetirməsi və s. faktlar üzrə cinayət işi başlayaraq istintaq aparılır. Sentyabrın 28-də Baş prokuror Zakir Qaralov jurnalistlərə açıqlamasında bildirib ki, Gəncə hadisələri ilə bağlı 77 nəfər cinayət məsuliyyətinə cəlb olunub, 11 nəfər haqqında axtarış elan edilib. Xatırladaq ki, bir qrup şəxsin cinayət işi Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Faiq Mahmudovun icraatına verilib. Məhkəmənin hazırlıq iclası 2019-cu il yanvarın 4-ünə təyin edilib. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.